Kanal 13-ün efirində Rüfət Muradlının təqdimatında yayımlanan açıq söz verilişinin bu dəfəki qonağı Azərbaycan Ədalət Partiyasının sədr müavini, dosent, fəlsəfə doktoru Mütəllim Rəhimli olub. O, müəllimlərin pandemiya dönəmində şagirdlərə dərs tədris etməsindən, pandemiya səbəbindən təhsil çalışanlarının peşələrini çətin durumda belə necə tədris etməsindən və bu sahədə olan korrupsiyadan danışıb. Bundan əlavə, seçkilər zamanı müəllimlərin seçki saxtakarlığına alət olunmalarından da bəhs edib. Ətraflı video sujet izləyək. İndi oğru, rüşvət, xor və adını da qoyublar bugün menecer, marketing olan 1001 hoqqadan çıxan şəxsləri dövlət vəzifələrinə təyin edirlər. Onlar elə bu yolla, bu xislətlərinə uyğun olaraq da hakimiyyəti idarə eləməkdədirlər. Oğurluq yolu ilə hakimiyyətə gələn şəxslərdən biz daha böyük oğurluq gözləyirik. Onlar bu xalqın, bu millətin qayğısına qala bilməzlər. Və bunu da zaman-zaman hiss eləməkdəyik. Və bugün çox acınacaqlı haldır ki, ali məktəblərin özündə ilə orta məktəblərin özündə də biz kimlərinsə bir axmaqcasına qərarına əsasən müəllimlərin ağzını bağlayıb auditoriyalara buraxırıq və onları məcbur edirik ki, ağzını bağlasın və şagirdlərə dərs deməlidir. Bu, hansı məntiqə sığır? Hansı savada sığır? Nədir bu maska müəllimlərdən tələb olunur? Bu müəllim bu mühazirəni necə oxusun? Bu müəllim bu seminarı necə aparsın? Bu müəllim bu dərsi necə aparsın? Yəni, bunda heç olmasa, yəni bu qərarı verən insanlar və ya auditoriyada bir saat belə vaxt keçirməyiblərmi? Bunlar bunun nə mahiyyətdaşılığını bilmirlərmi? Niyə bu müəllimlərə bu qədər zülüm edirlər? Və təbii ki, bunlar aradan qalxmalıdır və dediyimiz kimi, o rüşvət pilləsində, korrupsiya pilləsində bulaşmış, çirkəbə batmış insanlar verirlər təbii ki bu qərarı və bu yol verilməz. Və çox təəssüf ki, Azərbaycan müəllimi bugün saxtakarlığın alətidir. Mən özüm də seçkilərdə iştirak eləmişəm, deputatlığa namizəd olmuşam və orada da gördüm, kütləvi şəkildə müəllimlər və həkimlər seçki saxtakarlığına cəlb oldu. Və bugün az çox Azərbaycanda sağlam bir qüvvə kimi qalmış, bizim gələcək nəsillərin təlim və tərbiyəsini, təhsilini etibar elədiyimiz bir müəllim kollektivi də bütövlükdə saxtakarlığa cəlb olunaraq cəmiyyətimizin gələcəkdə bütövlükdə deqradasiyaya getməsinə səbəb olmaqdadır. Məhz biz hesab edirəm ki, bunun qarşısını almalıyıq. Məhz biz bütün qüvvələrimizi ona yönəltməliyik ki, Azərbaycan müəllimi dilənçi kökündə yaşamasın.